bugünkü inkişafımızın, bugünkü tərəqqimizin, bugünkü sabitliyimizin və təhlükəsizliyimizin kökündə ulu öndərin müəyyən etdiyi siyasət dayanır. Və cənab prezident İlham Əliyev də dəfələrlə çıxışlarında qeyd edib ki, bizim bütün qazandığımız nailiyyətlərin əsasında ulu öndərin müəyyən etdiyi siyasətə sadiqlik dayanır. Və bugün Azərbaycan çox sürətlə inkişaf edir. Azərbaycan beynəlxalq aləmdə çox böyük hörmətə malikdir. Azərbaycan bugün beynəlxalq aləmdə həm də təkcə subyekt deyil, o bir aktor səviyyəsindədir, fəal oyuncudur və Avropanın enerji təhlükəsizliyinə bir çox böyük töhfələr veririk. Ümumiyyətlə, dünyanın təhlükəsizliyinin təminatında Azərbaycan böyük töhfələr var. Bunlar hər biri ulu öndərin müəyyən etdiyi siyasətdən qaynaqlanır. Onun Azərbaycan prezidenti cənab İlham Əliyev tərəfindən deməli, novatorcasına davam etdirilməsindən qaynaqlanır. Bunlar bir həqiqətdir, xalqımız bunu görür və qiymətləndirir.